Beşinci söhbət. Krakow, Polşanın böyük şəhərlərindən biridir. Şəhərə çox da uzaq olmayan yerləşmə məntəqəmiz, faşistlərin dağıtdığı iri sənaye müəssisələrindən birinin yanıq divarlarından başqa heç nəyi yararlı vəziyyətdə olmayan binada idi. Yoldaşlarım buranı həbsxana ilə müqayisə edərək, şəraitinə görə ondan da betər vəziyyətdə olduğunu deyirdilər. Polkovnik Abdullayev, Azərbaycanlılardan ibarət yeni yaradılan milli alayın komandiri təyin edilmişdi. Onun dediyinə görə buradakı təlimlərdən sonra biz növbətə hazırlıq mərhələsi üçün daha yaxşı təchiz olunmuş əraziyə köçürüləcəkdik. 5 aya yaxın Polşa ərazisində olduq, amma bir dəfə də olsun üzümüz gülmədi. Formasını bilmədiyimiz əsirlik həyatını yaşayırdıq. Başımıza sonra nə gələcəyi haqqında təsəvvürümüz belə yox idi. Ailəm üçün çox darıxdığım o cansıxıcı günlərdə dərləşəcək bir sirdaşım nədir? Hətta adi söhbət edə biləcəyim bir yaxınımın olmaması mənə çox pis təsir edirdi. Gün ərzində keçirilən təlimlərsə mənim hələ 3 il əvvəl xidmətə yeni başladığım dövrü xatırlatmaqdan başqa bir şey deyildi. Belə yeknəsək günlərimdə isə dadıma çatan yeganə xatirə hələ Kerçdə, Feodosiyada olan döyüşlərimiz olurdu. Bax, ona vətənə xidmət deyərlər. Adi papiros belə çəkməyə macal tapmırdıq. Hələ mən doyunca yatmağın həsrətini demirəm. Kerçdən Feodosiyaya döyüşə-döyüşə adlamağımız isə faşistlərə əsl gücümüzü göstərdiyimiz ən yadda qalan günlərindən birinə çevrilib. Burada isə oturub Hitlerin bizə verəcəyi əmri gözləyirdik. Dəhşətə bir bax. Özümüz özümüzü hardan haraya aparmışdıq. Azərbaycanın müxtəlif bölgələrindən fərqli yaşlarda olan yüzlərlə gənc şərəflə böyük vətənə xidmət etdiyi halda, dönüklük edərək soydaşlarımıza qarşı döyüşmək üçün hazırlanırdıq. Bəs sonra onların üzünə necə baxacağıq? Düşünüləsi, həll etməli olduğum problemlərin sayı mənə o qədər çox görünürdü ki, hansını necə edəcəyimi belə təyin etməkdə aciz idim. Krakovda 4-cü ayımız tamam olacaqdı ki, axşam düzülüşlərindən birində Polkovnik Abdullayev alayın növbəti gün Yedlinazdruy şəhərinə köçürüləcəyi barədə məlumat verdi. Polşanın cənub-qərbində yerləşən kiçik Yedlinazdruy şəhərindəki hərbi hissə əvvəlki sığındığımız uçuq sənaye binasından yaxşı idi. Burada təlimlər gücləndirilmiş rejimdə keçirilməyə başlandı. Hətta naharı belə vaxtı-vaxtında etməyə imkan vermirdilər. Təlimlər zamanı bizə nəzarət edən Alman kapitanı iki həmyerlimizi əfəl damğası ilə güllələdi. Bu isə təbii ki, bütün alaya çox pis təsir etdi. İstər Polkovnik Abdullayevin, istərsə də General Vlasovun bizə danışdıqları nağılların sona çatdığını anladım. Nə etməli? Bu, cavabını gün ərzində axtardığım həyata əhəmiyyətli sual idi. Getdikcə isinişliyim həmyerlilərimlə bu barədə çox düşünürdük. Burdan qaçmaq. Amma hara? Hitler bütün Avropanı zəbt edib. Fransa belə faşistlərin tapdağı altındadır. Qaçdığımızmı deyim, qaçırıldığımızmı deyim bilmirdim. Bir onu bilirdim ki, səhvən tərk etdiyimiz vətənimiz isə Odalov içində idi. Polkovnik Abdullayev böyük fərəhlə Amerika və İngiltərənin Stalinin təkidi ilə Qərbi Avropada ikinci cəbhəni başlamayıblar xəbərini verməsi isə bizi bir az da ruhdan saldı. İkinci cəbhənin başlanılması üçün danışıqlar getdiyini eşidəndə aramızda olan ali təhsilli sıravilər bunun qaçmağımıza imkan yaradacağını deyirdilər. İkinci cəbhə başlasa da başlamasa da mən qaçacağımı qətiləşdirdim. Tanımadığım yad ölkədə hara gedəcəyimi bilməsəm də bu fikir beynimdən çıxmırdı. Tək qaçmağım isə həm təhlükəli, həm də ağılsızlıq olardı. Aramızdan ən etibarlı hesab etdiyim bir neçə sıraviyə bu barədə təklif edəndə, yalnız biri mənimlə razılaşmayaraq, burada qalmaq istədiyini deyib, bizi satmayacağına da söz verdi. Beləliklə, iki Azərbaycanlı, bir Gürcü və bir Rusdan ibarət 4 nəfər qəti olaraq sözü bir yerə qoyduq. Bizim fiziki və mənəvi əsirlikdən qaçaraq azad yaşamaq,
və kişi kimi döyüşmək istəyimiz, amma əslində satqın olmamağımızı sübut etmək üçün azərbaycanlılardan ibarət milli alayda keçirdiyimiz 5-ci ayın 3-cü həftəsinin şənbə gecəsi Yelena Zdruy şəhərini tərk etdik.